Sən xəbərdar olduğunsun hər gün ahımla mənim, var ümidim ki, keçərsən hər gün ahımla mənim. Dua çağırmaq deməkdir, yəni dəvət eləmək deməkdir. Tabii ki, dəvət eləyən bir cavab gözləyir. Cavabı gözləyən də qəflətdə olmaz ki. Bir adamı çağırmışam ki, saat 1-də gəlginə. Əgər bir adamı mən 1-də çağırmışamsa, sən normalda mən nə olmalıyam? 1-də bunu gözləməliyəm. Yəni, onun gəlməyindən qəflətdə olmamalıyam. Dua insanı qəflətdən çıxartar. Çünki istər mənəvi aləmdə, istər maddi aləmdə uduzmaqların səbəbi qəflətdir. Bilmədim oldu. Unutdum oldu. Ağlıma gəlməzdi. Türbə zat qoyduq da biz buna da. Ağlıma gəlməzdi. Qəfildən elədi. Nə bilim, bilmirdim, bilmədim və s. Lan hamısının adı qəflətdir. Ağlıma gəlmirdi ki, belə olacaq. Heç gözləməzdim. Niyə gözləmirdim? Gözləməliydim. Heç səndən gözləməzdim. Nahaq yerə gözləmənlə. Düz fikir deyil, bu gözləməzdim. İnsan yerə qəflətdə olmasın. Bunun əks tərəfi nədir? Müraqibətdir. Müraqibət. Yəni izləmək. İnsan diqqətli olmalıdır, insan izləməlidir. O sağ çiyində oturub xeyri, yaxşı işləri yazanın mənvəyin adı nədir? Rəqib. O izləyir. Müraqibət budur. İnsan daim diqqətli olmalıdır. Dua insanı qoymur insan qəflətə düşsün.